Martın 6-sı saat 08:40-da Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Xıdırlı və Çuxurməhlə yaşayış məntəqələri istiqamətlərində mövqeləri və bölməmizin yerləşmə məntəqəsi atıcı silahlardan atəşə tutulub. Bu barədə Publika Azərbaycan Müdafiə Nazirliyinə istinadən xəbər verir. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, hadisə ilə bağlı dərhal Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə məlumat verilib. Hazırda bu istiqamətlərdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.